9-a qalıb 10 dəqiqə. Hozu filminin premierası bu dəqiqələrdə həyata keçir. Nəyə görə mən çöldən danışıram bu barədə? Əslində filmi premierada izləyib sizlərlə fikirlərimi paylaşmalıydım və filmə hansısa bir qiymət verməliydim. Lakin hansısa səbəbdən müəllifin dediyinə görə tapşırılmışdı ki, media nümayəndələri 5-10 dəqiqədən sonra kənara çıxarılsın. Düzdür, bir şey də vurğulayım ki, məndə bilet yox idi. İrəlidəki günlərdə filmi izləyəcəm və müəllifə bu cür tapşırıq verdikləri üçün indidən mənfi 2 ulduz qazandılar məndən. Yəni 7 ulduz qazansalar onlara 5 ulduz verəcəm, filmi izləyəcəm və pozu filmi barədə fikirlərimi sizlərlə paylaşacağam. Bu gün mən filmi izlədim. Bir şey də məlum oldu ki, təşkilatçılar premyera zamanı elan edə bilər ki, jurnalistlər sadəcə olaraq film çəkilməsin, yəni piratçılıq olmasın deyə jurnalistlərə yalnız 5-10 dəqiqə vaxt veriləcək və ondan sonra onlar zaldan kənarlaşdırılacaqlar. Burada bir məsələyə diqqətini cəlb etmək istəyirəm təşkilatçıların. Əgər problem filmin çəkilərək pirat formasında yayılmasındadırsa, bu məsələnin bir neçə həlli yolu var. Nə kimi? Məsəl üçün, çöldə bir yer yaradırsınız, kinoteatrda şərait yaradırsınız ki, jurnalistlər film başlamamışdan öncə ora öz kameralarını təhvil versinlər, necə ki insanlar ödəyicilərini təhvil verirlər və yaxud da çantalarını təhvil verirlər, kiməsə onlara nömrə verilir və bu formada bu məsələni həll eləmək olar. Başqa bir tərəfdən, bildiyiniz üçün, bugünkü gündə texnika çox inkişaf edib və kamera olmasa belə, mobil telefonlar vasitəsilə hətta 4K keyfiyyətini çəkən mobil telefonlar var. Əgər bir şəxs bu filmi kinoteatrda çəkib pirat formada yaymaq istəsə, həmən o mobil telefonlardan istifadə edər və filmi çəkərək pirat formada yayar. Bu kimi məsələlərə məncə təşkilatçılar həm Hozu filminin yaradıcı heyəti, həm də irəlidə təqdimatı olacaq filmlərin heyətləri diqqət eləməlidir. Mən başa düşürəm ki, siz istəmirsiniz ki, çəkdiyiniz əziyyət bihudə getsin və filmi kimsə öz məqsədləri üçün istifadə edib pirat formada yaysın. Amma bu cür qadağalar qoyanda da hansısa bir məntiqi əsas olmalıdır. Hər halda gələcəkdə ümidvaram ki, bu kimi məsələlərə diqqət edəcəksiniz. Bir şey də vurğulayım ki, filmin premyera günündə mühafizəçilər bəzi media nümayəndələrini zaldan kənarlaşdırdılar və orada çox xoşa gəlməz hadisələr baş verdi. Nə kimi? Əvvəla jurnalist etikasına yaraşmayan sözlər oldu jurnalistlər tərəfindən ki, mən yazacam, belə edəcəm, belə edəcəm, sən kimsən, mən sənə kim olduğumu sübut edirəm, bunu mühafizəçilərə dedilər və kinoteatr mühafizəçisi çalışdı ki, mədəni formada jurnalisti başa salsın. Əvvəla bu jurnalist etikasına yaraşmır, bu cür danışmır. Jurnalist etikasından az çox xəbərdaram. Məncə bu düzgün deyildi, heç yaraşdırmıram bu məsələni. Başqa bir tərəfdən yenə də burada günahkar olaraq təşkilatçıları görürəm. Çünki mühafizəçiləri heç cür burada günahlandırmaq olmaz. Mühafizəçilər əmrə tabidirlər və onlara bir əmr verilir, onlar bu əmri yetirmək məcburiyyətindədirlər. Heç kəsə lazım deyil ki, kiməsə görə onun əmək haqqı kəsilsin, töhmət alsın. Mən özüm də bunun tərəfdarı deyiləm. Ümumiyyətlə, mühafizə ən çətin işlərdən biridir. Çünki mühafizəçi müxtəlif ağıllara sahib, müxtəlif düşüncə və dünya görüşünə sahib insanlarla qarşılaşmalı olur və bəzən canı bahasına belə çalışır ki, vəzifəsini yerinə yetirsin. Bu məsələdə əsas problem və məsuliyyət filmin təşkilatçılarının üzərinə düşür. Onlar bu kimi məsələlərə diqqət eləməlidirlər və çalışmalılar ki, gələcək premyeralarda və film nümayişlərində bu kimi nöqsanlara yol verməsinlər. Hozu filmini izlədim və indi film haqqında olan fikirlərimi sizlərlə paylaşacağım. Əvvəla başlayacağım filmdə olan mənfi xüsusiyyətlərdən. Öncədən onu deyim ki, Hozu obrazı Rəcəb İvedikin Azərbaycan versiyasıdır. Bu mənim şəxsi fikrimdir. Filmdə yer alan Bakının havadan görüntüləri keyfiyyətsiz görünür və açıq aydındır ki, bu görüntülər YouTube-dan götürülüb. Sadəcə olaraq nəyəsə görə filmin yaradıcıları buna diqqət eləməyiblər. Hozunun kənddən təzə gəldiyi vaxtda əmisi oğlunu gətirdiyi anamın kompotu adında dediyi kompotun üstündən onu istehsal edən şirkətin etiketi qopardılmamışdı. Düzdür, bu qısa bir kadrda gedir, amma yəni mənim fikrimi cəlb elədi bu məsələ, ona gəyə diqqət eləyədilər. Hozu evdə tək qaldığı vaxtda plasmas meyvələri yeməyə çalışır və bu vaxtda onun üzündəki qrim çox çobud görünür. Məncə bu ya qrimyorun səhvidir, həddən artıb qrim edib və yaxud da işıqçıların səhvidir ki, orada işıq düzgün bucaq altında nizamlamayıblar və bu qrim qabarıq formada orada görünür. Hər halda sonunda bütün bunlara nəzarət edən rejissordur məncə. Diqqətimi cəlb edən növbət məqamlardan biri. Nəyə görə Hozun atası evdə düzgün qabağında məşq etdiyi zaman
dublyonka ilə. Yəni evin içində o qədər soyuqdur ki, adam evdə dublyonka ilə gəzir. Və yaxud da filmin sonunda Natavan Həbibi gəlin paltarında olan vaxt Hozun atası gəlir və onun ayağında ayaqqabı var. Bu günə qədər gördüyüm qədəri ilə heç bir Azərbaycan kənd sakini evə ayaqqabı ilə girmir. Hətta bu adam Hozu belə olsa, ən mərifətsiz insan belə olsa, bizdə kənd sakinləri, xüsusilə kənddə yaşayan insanlar evə ayaqqabı ilə girmirlər və bu məsələyə çox diqqət edirlər. İndi isə keçirəm filmdə gördüyüm saysız-hesabsız müsbət tərəflərə. Ramizin yoldaşı obrazını canlandıran xanım üçün seçilən paltarlar çox gözəldir. Bəyəndim, rəngarəng və zövqlə seçilmiş paltarlar idi. Cappuccino ilə bağlı edilən zarafatlar əla idi, onu da bəyəndim. Ramizin qaynana və qaynatası ilə süfrə arxasında olan söhbətlər və hadisələr də gözəldi, onu da bəyəndim. Hozu restorandan gələndən sonra onun dostu restorana gəlir, çıroy paxmel bir kəllə yiyir. O kəllədən sonra olan musiqi gülməli idi həqiqətən. Zalda əyləşənlər də gülürdü. Maraqlı səhnə alınmışdı. Ümumilikdə bu film çox gözəldi. Sonda Natavan Həbibinin ifası da səsləndi. O da gözəldi. Aktyorların oyununu bəyəndim. Aktyor seçimi uğurlu idi və gözəl alınmışdı. Çox bəyəndim ki, filmin xronometrajı uzun deyildi və konkret oldu hər şey. Uzatmadılar filmi. Mən bu filmi 8 ulduza layiq görərdim. Lakin əvvəldə qeyd etdiyim məsələyə görə bu filmə az baxışından 6 ulduz verirəm və təşkilatçılara gələcəkdə bu kimi məsələlərə diqqət etməsini tövsiyə edirəm. Dostlar, xatırladım ki, səsləndirdiyim fikirlər mənim film haqqında olan şəxsi fikirlərim idi. Tövsiyə edirəm ki, siz də kinoteatra gedəsiniz, bu filmi izləyəsiniz və filmlə bağlı şəxsi fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Özünüzə yaxşı baxın, hələlik.